Sənətkar Gəzənoğlu. Azərbaycanın elə bir rayonu, elə bir yeri yoxdur ki, mənim ayağım dəyməmiş olsun. Elə biz arzuları ki, sən bir kəlmə söyləyəsən, bu soğan toruq deşirəm. Amma bizim cəmaata halal olsun. Sağ ol, sağ ol. Sağ ol. Demək olar ki, hər şeyini itirdi, varın da, mülkün də, torpağın da, dövlətin də. Amma öz mənəviyyatın, öz qururun, öz mənliyin, öz namusun itirmədi. Ülkəy, bu elin, bu cəmaatın sağlığını. Tamam, tamam. Canım qurban olsun vətən oğluna. Özgə necə pisdi, yaz necə pisdi. Qəlbim yurda qovuşmağı arzular ayrılıq yandıran od necə pisdi. Heç kəs çəkə bilməz kürəyimdəki, ürəklərdə nifrət baxışlarda ki, qaşqın, köşkün və yaxud da didərgin gör bizə qoyulan ad necə pisdi. Məzahirəm, yaram qanar ürəkdən, qolum sınıb ayrı bitib biləkdən, havadan, torpaqdan, sudan, çörəkdən gəlmir əvvəlki dadı necə pisdi. Mən sizin ağzınızı bu əvvəlki dada, əvvəlki tama çağırıram, Allahdan adlıyım. Gecə göynüyür mü burnunuzu, başı qarlı dağ yadına düşür mü? Lala büryanda parmaş dəfəri, gül deyəni çağ yadına düşür mü? Eşidən, eşidən. Qalır qulağında qartalıq səsi, didərgin düşməsin kimsənin kəsi. Qulalı düzüylə lülpər təpəsi yumurtadan ağ yadına düşür mü? Dolayı belə ki... Kətənin üstündə süzülən düyü, çömbədə bişərdi quyruğun piyi. Burnuma dəndə teksunun iyi dənə-dənə yağ yadına düşür mü? Nə vaxt şad oldu güldü məzahir, ömrünü yüz yerə böldü məzahir. Vətəndən, kökəndən öldü məzahir, söylə görün sağ yadına düşür mü? Sağ ol, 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 s